Salam dəyərli ofis rəhbərlərimiz, indi sizə ofis proqramından sifarişi necə yerləşdirmək olduğumuzu göstərmək istəyirəm. Bunun üçün biz daxil oluruq öz şəxsi kabinetimizə, paylaşdırma məntəqəmizin şəxsi kabinetinə və orada siz görürsünüz sifariş yaratmaq sözü var. Bu sifariş yaratmaq sözünün üzərinə basırıq. Və bizə belə bir səhifə açılır. Yuxarıya biz sadəcə məsləhətçinin qeydiyyat nömrəsini yazırıq. Bu da şifrə bizə lazım deyil. Sadəcə buraya məsləhətçinin qeydiyyat nömrəsini yazırıq loginə və davam et düyməsinə basırıq. Davam et düyməsinə beləcə basdıq. Baxın, belə bir səhifə açıldı və burada da davam et düyməsini basırıq. Bu, paylaşdırma məntəqəsinin adresindən sifarişi yerləşdirilməsidir. Davam et düyməsini basan kimi bizə adi qaydada, necə ki məsləhətçinin şəxsi kabinetinə daxil oluruq, belə bir səhifə açılır və burada məhsulların artikullarını yazırıq. Bundan o nədir? Məsələn, sifariş. Sifarişə əlavə et. Sifariş səbətimizə düşdü, gördünüz. Bundan 2 ədəd. 07-06 2 ədəd. Adi qaydada. Burada deyir ki, görürsünüz bizə xəbərdarlıq edir. Botanika Mestidir Şevli yazır ki, bu məhsulu 2-2 alanda sifariş ucuz gəlir. Yəni qiyməti 45% endirimlə gəlir. Bundan da 2 ədəd. 07-62 1 ədəd. Yəni burada da adi qaydada. Görürsünüz burada deyir ki, yenə də burada 1 ədəd vursa sifarişi, o baha gələcəkdir. 2 ədəd vursan qiyməti sərfəri gələr. Ona görə bunu da 2 ədəd etdim. Bizə xəbərdarlığı da adi qaydada edir. Ofisdə sifarişi yerləşdirdikdə. Və davam et düyməsini basırıq. Sifarişi rəsmiləşdirməsini davam et. Burada bizim alışverişə görə bonusumuz görsənir. Burada bonusları seçə bilirik. Adi qaydada yəni yazılıb ki, 14.99 qəpiyə sifarişdə bu tuş bizə 8.99 qəpiyə gəlir və ya necə bunlardan nə istəyirik seçirik və mütləq seçdiyim ayaq kremi Benotonic görsün deyir ki, indirimdədir. Seçdikdən sonra məsələn sizə göstərəm Benotonic-in necə seçəcəm mən. Deyir ki, mənə 4 ədəd mən Benotonic kremini indirimli qiymətə ala bilərəm. Mən 1 ədəd yığdım. Seçmək. Mütləq burada baxın, dəyişiklikləri tətbiq etmək. Rus dilində primenit izmeniyə sözüdür. Buna basırıq. Və burada görürsünüz qüvvədə olan kataloq seçə bilərik. İndirimli aksiyalar var. Bunları seçə bilərik. Görürsünüz hamısı sifariş endirimdən də götürə bilərik məhsullar. Amma bu səhifədə nə seçsək, dəyişiklikləri tətbiq et düyməsini basmasaq, sifarişi yerləşdirə bilmirik. 4 ədəd kupon gəldi. Bizə onları sifarişi ödəyən kimi rəsmiləşdirə bilərik və sifarişin rəsmiləşdirməsini davam etmək. Adi qaydada biz bunu yenə də sifarişi təsdiqləyirik. Təsdiqlədim. Daha sonra sifarişi necə açmaq lazımdır ki, bəlkə nəsə səhvlik olur. Ona baxmaq üçün, görürsünüz burada, belə buradan açmaq mümkün deyil. Bunun üçün biz tədədən qaydır ofisə. Şəxsi kabinet sözünün üzərinə basırıq. Bundan sonra biz düşürük aşağı və burada sifarişlər üzrə ilkin ödəniş yeri var. Buna basırıq. Deməli, mən daxil olduğum ön ödəməyə, sifarişlərin əvvəlcədən ödəməsinə və mən tapıram buradan həmin vurduğum sifarişi. Sifarişi tapdım, üzərinə basdım sifarişin nömrəsini və sifariş mənə açıldı. Və buradan mən təsdiqi ləğv edin sözün üzərinə basmalıyam ki, səbətdə dəyişiklik eləmək üçün həyata keçirtmək. Hərəkət uğurla başa çatdı. Beləcə mənim sifarişim səbətə qayıtdı. Və burada mən dəyişiklik eləyə bilərəm, hətta sifarişimi də silə bilərəm. Və burada düzəliş et sözün üzərinə basırım. Burada məsələn mən Benotonic kremi çıxartmaq istəyirəm. Bu Benotonic-i də mən bonuslardan götürmüşdüm. Ona görə sifarişin rəsmiləşdirilməsini davam etdirməsinə basıram. Gəldim bura çatdım. Burada görürsünüz mən Benotonic. Buradan zibil belgəsi üzərinə basıram. Sifarişdən bu məhsulu sildim. Görürsünüz sıfırdır. Və burada mütləq yenə də dəyişiklikləri tətbiq edin düyməsinə basmaq lazımdır. Bastıq və davam edirik. Yenə də təzədən sifarişimi rəsmiləşdirə bilərəm. Hətta səbətimi boşalda bilərəm. Yəni silə də bilərəm hamısını, amma silmərəm, sifarişi təsdiqləyirəm. Burada siz görürsünüz, balları göstərmək və gizlətmək yeri var. İstədiyiniz vaxt ekranı balacalaşdırmaq üçün balları gizlədə bilərsiniz. Belə böyük hərflərlə görsənir bizə, böyük. Və daha çox məlumat sözü üzərinə basanda burada ballar da görsənir, miqdarı hamısı görsənir. Kataloq qiyməti 62.29 qəpi, 49.81 ödənişi və çatdırma pulu ilə 50 manat 56 qəpi və sifarişi təsdiqlə düyməsini basırıq. Beləcə biz səbət ofis proqramına sifariş yerləşdirməyin qaydasını gördük. Və həmin ofis proqramından vurulan sifariş də fərqlənmir. Onun da görürsünüz burada virtual kartı da var. Yəni necə ki adi qaydada sifariş yerləşdirildiksə, elə də
ofis proqramından sifarişi yerləşdirdik. Uğurlar hər birinizə.